Dostlar, bugün mən sizə 2-ci Qarabağ vətən müharibəsində şəhid düşən qəhrəmanlarımızdan biri, böyük bir nəslin baba adını daşıyan Quliyev Barat Nizami oğlundan danışacağım. O 1991-ci il dekabrın 22-sində Beyləqan rayonunda dünyaya göz açıb. Körpəlikdən daha çox baba nənəsinə bağlı olub. 1999-cu ildə Beyləqan şəhər 3 saylı məktəbin 1-ci sinifinə qədəm qoyur. Parta yoldaşları, dostları onun çox ədəbli, sakit təbiətli və sadiq dost olduğunu deyirlər. Dərslərindən yüksək qiymət almasa da, müəllimlər Baratın çox etikalı, ailə tərbiyəsi alan bir övlad olduğunu söyləyirlər. 2010-cu ildə orta məktəbi bitirib, həqiqi hərbi xidmətə yollanır. 2012-ci ildə xidməti başa vurub, evlərinə dönür. Bir müddət keçdikdən sonra, o valideynlərinə mən hərbiçi olmağa qərar vermişəm deyir. Ata-anadan xeyir-dua alır. 2014-cü ildə en salih hərbi hissədə manga komandini, sonra sürücü mexanik kimi xidmətə başlayır. 2016-cı il aprel döyüşlərində iştirak edən qəhrəmanımıza göstərdiyi igidliyə görə hərbi hissə komandiri tərəfindən fəxri fərman verilir və qiymətli qol saadı bağışlanır. Valideynlərindən də, dostlarından da vaxt ötür evlən sözünü eşidən Barat səbr edin deyir. Vətən bizə əmanətdir. Sevginin ən alisi uca Rəbbimə, sonra isə vətənədir. Vətənim azad olmayınca ailə qurmağı düşünmürəm. Böyük qardaşı Elnuru ən yaxın sirdaşı bilirdi. Son günlər işdən evə dönəndə anası ilə daha çox zaman keçirirdi. Sanki müharibənin qoxusunu almış, şəhid olacağını bilirdi. Gah deyirdi, ana, mənə 4 ay möhlət ver, sonra kim istərsən onunla ailə quraram. Gah deyirdi, mənimlə fəxr edəcəksən, ata. Heç vaxt bir kef durma, bacı. Möhkəm ol, qardaş. Bax, sizə 3 əmanət qoyub gedirəm. 2 bacısının, 1 qardaşının övladını nəzərdə tuturdu. Onlarla təskinlik tapın. Ana, mən şəhid olsam, bax, pis olma. Mənim nəişimi gətirən əskərlərimin boynunu qucaqlayıb, üzlərindən öp. Fəxr et ki, sənin oğlun vətən uğrunda şəhiddir. Niyyətin hara, mənzilin də oradır, deyib atalarımız. 27 sentyabr 2020-ci ildə erməni faşistlərinin atəşkəs pozması nəticəsində şanlı ordumuz əks hücum əməliyyatına keçir. Füzuli rayonunun Alxanlı kəndi istiqamətində gedən döyüşlərdə Barat idarə etdiyi zirehli PM-20 döyüş maşını ilə hücuma ilk keçənlərin sırasında olur. 28 sentyabrda 3 nəfər ekipaj üzvü ilə mühasirəyə düşsə də, digər döyüş yoldaşlarının köməyi ilə mühasirədən çıxır. Yenidən hücum əməliyyatına başlayıb, düşmənin 3 postunu ələ keçirib, xeyli canlı qüvvəsini məhv etməyə müəssər olurlar. Döyüş zamanı idarə etdiyi maşın sıradan çıxır. Neytral ərazidə qalan şəhidlərimizi çıxarmaq lazımdır deyən komandirinə ilk olaraq Barat mən gedərəm deyir. Yaradılan qrupda yenidən döyüşə atılan qardaşımız düşmənlə üzbəüz xeyli döyüşdükdən sonra düşmən snayperinə tuş gəlir. Ən ali, ən uca zirvəyə, şəhidlik məqamına ucalır. Allah rəhmət eləsin. Dostları onu cəsur döyüşçü, əsl dost kimi xatırlayırlar. Əziz qardaşım Barat, sən olmadın, amma sənin ruhun bizimləndir. Gözəl qardaşım. Qismət olmadı sənə bu gözəl məhcistə namaz qılmaq, amma ki, inşallah sən ən gözəl dərgahdasın, ən gözəl yerdəsən, ən gözəl zirvədəsən, şəhidlik zirvəsindəsən. Ən böyük arzusu Kərbəlaya gedib İmam Hüseyn əleyhissalamın məzarını ziyarət etmək idi. Şəhidlik yolu elə İmam Hüseyn əleyhissalamın İslam dünyasına bəxş etdiyi bir şərəf ləyaqət məktəbidir. Əminliklə söyləyirəm ki, Barat qardaşımız digər şəhidlərimiz kimi imtahanı mətin üzü ax keçdi. Cənnətin sakini oldu. Allah rəhmət eləsin.